Salam, diqqət mərkəzinə baxırsınız. Yanvarın 24-də Azərbaycanda çox mühüm bir hadisə baş verəcək. Məs bu tarixdə işğaldan azad olunan Şuşaya və Ağdama müntəzəm avtobus xətləri açılacaq. Bizim vətəndaşlarımız, insanlarımız işğaldan azad olunmuş ərazilərimizi gedib öz gözləri ilə görə biləcəklər. Bu hadisənin həm praktiki, həm də rəmzi bir mənası var və bu mövzunu bu gün studiyamızda qonaqlarımıza müzakirə edəcəyik. Qonaqlarımızı sizə təqdim edirəm. Dövlət Qərməsal İnkişaf və Nəqliyyat Nazirinin müşaviri Qəşad Bayramov. Millət vəkili Ceyhun Məmmədov. Postkonflikt ərazilərin bərpası elmi mərkəzinin rəhbəri Akif Musayev. İqtisadçı alim Xalid Kərimli. Hörmətli qonaqlar, xoş gəlmisiniz. Qəşad müəllim, söhbətə sizlə başlamaq istəyirdim. Mümkünsə tamaşaçılarımıza məlumat verərdiz. Hansı istiqamətlərdə olacaq avtobus rejisləri? Qaydalar necə olacaq? Biletləri necə əldə etmək olar? Bəli. Ə, əvvəla ə, mən də hər bir Azərbaycanlı kimi çox şadam. Bu gün çox əlamətlər bir gündür bizim yeni müasir tariximizdə. Ə, böyük kəsrlətdən sonra Azərbaycan vətəndaşları artıq müntəzəm reyslərlə, avtobus reysləri ilə ə, Bakıdan və bir neçə digər istiqamətdən Şuşaya və Ağdamə səfərlər edə biləcəklər. Təbii ki, mən də bütün xalqımızı bu gözəl bir hadisə ilə təbrik edirəm. Ə, Gəlin danışaq, bu hansı formada icra olunacaq? İlk növbədə vurğulayım ki, ilkin mərhələdə iki istiqamətdə, Şuşaya və Ağdəmə avtobus reysləri təşkil olunacaq. Bunun da səbəbi əslində bir neçə məsələyə söykənir. İlk növbədə biz insanların təhlükəsizliyini, infrastrukturun hazırlığını və real tələbatı təhlil etməklə bu iki istiqaməti seçmişik. Reyslər həm Bakıdan olacaq, yəni Bakı, Şuşa və Bakı Ağdam istiqamətində. Eyni zamanda Bərdədən Ağdama və Əhmədbəylidən Şuşaya getmək mümkün olacaq. Hər bir halda biletlərin satışı yalnız onlayn formatda olacaq. Bunu da mən istərdim tamaşaçalara izahını verim. Məqsəd tam sistemli şəkildə, şəffaf, növbəli formada sistemə oturmaqla bunları icra etmələr. Hər bir vətəndaş heç evindən çıxmadan belə yolumuz qarağə portalına daxil olmaqla bir neçə düyməyə basmaqla öz biletini əldə edə biləcək. Və bir məqamı da toxunum, burada təbii ki, bu iş, bu ə, məsələ cənab prezidentin birbaşa tapşırığı ilə icra olunan böyük qaydışın bir hissəsidir. Və bizim də məqsədimiz bundan ibarətdir ki, bütün dövlət qurumları ilə bərabər bunu təhlükəsiz, sistemli şəkildə icra etməkdir. Bu yalnız başlanğıcdır. Təbii ki, bizim də ümidimiz, əminimiz ondan ibarətdir ki, getdikcə gələcəkdə bu reislərin həm sayı artacaq, həm də təbii ki, o məntəqələrin də sayı artacaq. Ə Rəşad bəy, qiymətlər hansı səviyyədə olacaq və xüsusi şərtlər varmı? Bəli. Əslində e, qiymətlərə gəldikdə təxmini qiymət ekranınızda da görünür. Bəli, bəli, ekranda da görünür. Qiymət təbii ki, məsafədən asılı olacaq. E, ən uzaq məsafə Bakı-Şuşa məsafəsidir və görürsünüz ki, qiymətlər də 10 manat 40 qəpidir söhbət gedir bir istiqamətdə qiymətdən eyni zamanda Bakı Ağdam Bakıda 9 manat 40 qəpiy qiymətidir və Əhmədbəlidən Şoya və Bərdədən Ağdıma gedən reyslər gördüyünüz kimi təbii ki orada məsafə daha az olduğuna görə qiymətlər 7 manat, 5 manat deməli məbləğində qeyd olunub. O ki qaldı imtiyazlı sərnişinlərə. Bəli, bir sıra vətəndaşlar var ki, bura bizim milli qəhrəmanlarımız aiddir, bura şəhid ailələrinin üzləri aiddir, burada Qarabağ əlləri aiddir. Onlara digər vətəndaşlardan fərdi olaraq pulsuz, ödənişsiz bu biletləri əldə etmək imkanı yaradılacaq. Cəhmətəm, növbəti sualım sizədir. Bunun praktiki tərəflərini Rəşad müəllim söylədi. Amma bunun yəqin ki, praktiki dən də bəlkə də böyük bir rəmzi mənası var. Bəli, onun həm rəmzi mənası var, həm də mənəvi mənası var. Biz 30 ilə yaxın müddətdə bu günü səbirsizliklə gözləyirdik. Yəni hər bir Azərbaycanlı üçün Şuşanın özünə məxsus bir yeri var. Və cənab prezident öz çıxışında qeyd etdi. Təkcə cənab prezident 7 dəfə özü Şuşada olubdu və hər dəfə də Şuşa haqqında çox geniş məlumatlar veribdi və bilgiler veribdi və bu gün insanlarımız bu günü gözləyirlər ki, belə bir imkan yaransın və onlar gedib o yerləri görsünlər. Burda bir neçə məqam var. İnsanlarımız həsrətində olduqları torpaqları gedib görəcəklər. Həm hesab edirəm burada həm ermənlərin törətdiyi vəhşiliyin bir daha şahidi olacaqlar və digər tərəfdən də dövlətimizin həyata keçirdiyi bu tədbirləri görəcəklər. Mən istəyirəm bir məsələyə biraz daha geniş yanaşım cəmiyyətdə təbii ki, bu gün bu təbii bir istəkdir. Yəni hamı istəyir ki, tez bir zamanda getsin, o yerləri görsün və xüsusilə də o yerlərin sakinləri və mən də o bölgədənəm. Bilirsiniz ki, yəni Cəbral Qubadlını təmsil edirəm. İnsanlarımız davamlı bizə müraciət edir ki, şərait yaradın, gedə. Və bəzən də oradakı işlərin miqyası tam təsəvvür olunmur iqtisadiyyat tərəfindən. Yəni ə, niyə puqa edər çəkir. Nə üçün biz biraz da gözdeməliyik. Amma hesab edirəm ki, insanlar ora getdikcə, orada hansı böyük miqyasda işlərin görüldüyünün şahid olacaqlar. Yəni söhbət 10.000 kvadrat kilometr ərazidən gedir. Burada çoxlu sayda minalardan söhbət gedir və burada Ermənlərin törətdiyi vəhşilikdən söhbət gedir və həm də bir aydın tam təsəvvür olacaq ki, biz qısa müddətdə burada nə qədər böyük işləri görmüşük əgünkü biz irəlidə toxunacağıq. Yəni bura da elektrik təchizatından, su təchizatından tutmuş digər yolların çəkilməsinə qədər. Bəlkə də bir on istiqamətdə işqaldan azad olunmuş ərazilərdə yollar çəkilir. Və hesab edirəm ki, bax bu səfərlərlə insanlarımız həm o, o həsrəti gedəcəklər, yəni biraz sözlərində bir mənəvi rahatlıq tapacaqlar, həm də biz Şuşanın Azərbaycan torpağı olduğunu, Azərbaycan şəhəri olduğunu bir daha dünyaya təbliğ edəcək. Biri desək ki, bu gün də Ermənlilər durmadan dünyada beynaxaq aləmdə Şuşanın Erməni şəhər olması ilə bağlı təbliğat aparırlar. Amma məsələ elə deyil. Hətta oranı Ermənlərin bir dini mərkəzi kimi də təqdim etməyə çalışırlar. Amma Şuşa tarixi Azərbaycan şəhəridir və bizim qəlbimizdə onun xüsusi bir yeri var. Şuşa Azərbaycanın Mədəniyyət paytaxtıdır. Dini abidələrlə, mədəni abidələrlə zəngin bir yerdir. Eyni zamanda bizim bir çox tanınmış ictimai xadimlərimiz Şuşadan çıxıbdı. Orada ev muzeyləri var, orada bir çox qeyd etdiyimiz kimi tarix abidələri var. Bax bu baxımdan da həm mənəvi, həm də rəmzi baxımdan desə gedirəm ki, bunun insanlarımıza çox bir müsbət təsir olacaq. Şəxsən mənə çoxd-müraciətlər ki, nə vaxt mən Şuşaya gedə bilərəm bəzən də bu bir məqamı da qeyd etdim. Qeyri-qanuni yollarla getməyə də cəhdlər olur və bu da bir sıra hallarda müəyyən təhlükələr yaradır. Hesab edirəm bu həm də bunun bir leqal yolunun açılmasına, möhkəmləşməsinə öz təsirini göstərəcək. Əkiləm siz necə hesab eləyirsiniz? Bu addımı atmaqla dövlət cəmiyyətə hansı mesajı ötürür? Məndilənlərin hamısıyla çox razıyam. Məsələ burdadır ki, elə bir bir faktı qeyd eləyək ki, Şuşa hansı yolla gedəcək? Zəfər yolu ilə. Hansı ki çox qısa bir müddətdə əvvəllər olmayan bir yol çəkilib, çox rahat və demək olar ki, qısa müddətdə gedəcəklər. Bundan başqa Qarağaqda mən hörmətli millet vəkilimizin dediyi kimi ə aparılan quruculuq işlərinin şahid olacaqlar. Bu quruculuq işləri miqyası ə, ölçüyə gələn deyil. Məsələn, 12 istiqamət üzrə avtomobil yolu çəkilir və demək olar ki, ə, Qarabağ'ın ərazisi bir ə, nəqliyyat xabına çevrilir. Eyni zamanda burada 3 istiqamət üzrə dəmir yolundan səfər gedir. 3 Havonyaqilətinə bağlı limanın tikilsi biri artıq istifadəyə verilib, ikisi üzrə Zəngəzdurda Laçında işlər davam etdirilir. Ən vacib məsələlər odur ki, artıq o ə, insanlar orada həyatın mövcudluğunu gözlə öz gözləri ilə görəcəklər. Məsəl üçün siz təsəvvür eləyin ki, Qaraqök ərazisində yay vaxtı ə, ə, hamı şahiddir ki, aracılıq tamamilə demək olar ki köçürülmüşdü o ərazilərə. Heyvandarlıq köçürülmüşdü o əraziyə. İndisə əkin vaxtıdır. Payız əkini vaxtı demək olar ki haranı ək vək mümkündürsə, yəni təhlükəsizlik varsa, oranın hamsında taxıl əkilib hara baxırsınız ki, yam yaşıl e, göyərib hamısı e, zəmlər e, adam göz oxşuyur. Bundan başqa bilirsiniz, o dini abidələrin bərpası ilə bağlı görül görülən işlər. Cənab prezident e, qeyd etdi ki, bu gün e, heykəlin açılışında Zeynalabdin Tağiyev heykelini açdı. 8 məscidin E, tikilməsi ilə işlər gedir. Bu e, onu göstərir ki, bu gün ora qayıdacaq əhalinin e, gündəlik tələbatını ödəyə biləcək nə varsa, o istiqamətdə baxmayaraq ki, əhali ora qayıtmayıb, o istiqamətdə intensiv iş aparılır. Məktəblərin əsası qoyulur, xəstəxanaların əsası qoyulur, e, dini inanc yerlərinin təmiri, bərpası aparılır və s. Eyni zamanda orada fəaliyyət göstərəcək sahibkarlığ subyektlərinin fəaliyyəti üçün də nə lazımdısa onların hamısı o kütləvi istifadə resursları var ki, məsəl üçün enerjidir, tutaq ki, sudur, rabitədir və s. Bunların hamısının təminatı üçün şərait yaradılır. Şəbəkə çəkilir. Eyni zamanda Orda fəaliyyət göstərən dövlətin digər strukturları, bütün strukturlar demək olar ki Orda həmin o sahibkarların maliyyə mənbələrinə çıxışının təmini ilə bağlı bu günləri hazırlıq işləri gedir. Eyni zamanda kütləvi resursların təmin olunması istiqamətində kommunal xidmətlərin əldə olunması ilə bağlı normativ sənədlərin hazırlanması, onun sadələşdirilməsi, stimullaşdırılması və s. və yaxud da iş yerlərinin açılması ilə bağlı demək Şey olar ki bütün istiqamətlər üzrə ə, çox yaxın vaxtlarda orada fəaliyyətə başlayacaq ə, ə, sahibkarlar üçün ə, işlər, ə, təminat işləri aparılır. Ə, yəqin ki ə, xəbəriniz var. Yanaş prezidentin tədbirgili ilə ora qaydadacaq əhalinin sayının proqnozlaşdırılması ilə bağlı adanın nəzdində ə, bir tədqiqat qrupu yaradılıb və ə, işçi qrupun üzvləri o, o işi demək olar ki bütün 5 istiqamət üzrə tədqiqat işləri aparılıb, demək olar ki yekunlaşmaq üzrədir. Orda ora qaydadacaq əhalinin sayı ilə paralel olaraq ora orada fəaliyyət göstərəcək biznesinə məşğul olan sahibkarların istəkləri, sayı, hansı sahələrə nə qədər investisiya qoyacaqlar, nə qədər iş yeri açacaqlar, hansı dövlətdən gözləntiləri nədən ibarətdir və s. bunla bağlı artıq müəyyən bir nəticələr əldə olunub və dövlətə müvafiq strukturlara təqdim olunur. Eyni zamanda insanlar ora hayatda hansı istəy ilə necə qayıtmaq istəyir? Harda yaşamaq istəyir? Nə ilə məşğul olmaq istəyir? Hansardıcılıqla qayıtmaq istəyir? Kimilə qayıtmaq istəyir? və qaydanda nə qədər müddətə o hansı gözləntiləri var ki, dövlət hansı gözləntiləri onları təmin eləməyin istəyirlər. Və s. bu istiqamətdə görülən işlərin bilavasitə həmin ora gedən insanların bilavasitə şahid olacaqlar. Bu da təsəvvürünüzə gətir, bulların gedən ə, insanların sayı tutaq ki, bir o qədər çox olmayacaq. Amma onların qayıtıb gətirdiyi mesaj daha geniş olacaq və əhalidə bir ə, o gözləntilər nöqtəy nəzərindən bir ə, ə, aldığı informasiya ilə bir təmin olunma olacaq. Bu çox vacib bir məsələlərdəndir. Bilirsiniz, artıq biz də əhalinin içində biz o, o sorğuları keçirəndə də onlar da çox narahatchılıqları vardı ki, yaxşı ildən çoxdu bizim torpaqlar azad olunub, amma biz ora gedə bilmirik. Əslinə gəlsə xüsusilə yaşlı adamlar və bu yaşlı adamlar o, o istəyirlər ki, oranı keçənlər görsünlər Ə, və buna görə də bu təminat çox vacib məsələlərdir. Kalim müəllim, Akif müəllim toxundu bir sıra məqamlara. Sizin fikrinizcə ə, bu dəfə avtobuslarla Qarabağ-a işğaldan azad olunmuş ərazilərə səfər edəcək adamlar aydındı. Onlar gedirlər baxmağa, görməyə öz gözləri ilə görüb necə deyirlər azad olmuş torpaqların daşını, torpağını hiss etməyə Bəs gələcəkdə iqtisadi baxımdan iqtisadi fəaliyyətlə məşğul olmaq üçün insan nə etməlidir ki, insanlar daha çox getsinlər istər biznes subyektləri istər sadə insanlar Aslında çox aktual və vacib məsələyə toxunursunuz. Çünki e, hökumətin ümumiyyətlə 2030-cu il prioritetləri çərçivəsində də biri, beşincisi məsk Qarabağa qayıdışın e, təşkilidir, effektiv təşkilidir. Həm də e, belə deyək də biz indi uzun müddət həsrətində qaldığımız torpaqlara qayıdacağıq deyə bir e, romantik yanaşma da var, həs həssaslıq da var, ancaq məsələyə biraz da e, praktik, soyuq başla yaxınlaşanda görürük ki, hökumətin hələ dəlməsi olduğu çox vacib və çətin məsələlər var. Çünki e, gəlin e, bir az səmimi yanaşaq məsələlərə ki, Azərbaycanın işğalda olmayan ərazilərində, regionlarında biz zaman-zaman gənc nəslin miqrasiyasını şahid oluruq. Yəni burada isə, yəni işçi heyət insanlar ə, bizim hər birimiz hər Azərbaycanın bir regionundaq, ancaq iş dolunca, məşğulluq dolunca baş şəhərinə toplaşmışıq. Və yaxud da Azərbaycandan kənara gedən, Rusiyada işləmək dolunca gedən nə qədər insanlarımız var, gənc insanlarımız var. Bizim, biz ve... Qarabağda yeni iş yerləri yaradırıq, qarma və şəhərlərin gəzulgdə. Məsələn ondan ibarətdir ki, elə ona görə dedim ki, olduqca çətin vəzifədir, çünki ə, belə deyək, də biz ümumiyyətlə bu təkcə Azərbaycanın qarşılaşdığı bir çağırış deyil. Avropanın özündə də bu problemin həlli üçün regionlara əraz əhatə şəhərdən kənar yerlərdə insanların məşğulluğunu təmin etmək üçün bu, bu ağıllı kənd layihəsi elə sırf cənub Avropada ideya meydana çıxıb ki, elə bir şərtlər və şərait formalaşsın ki, insanlar şəhərdə yaşamağın, yaşamamağın dezavantajını təşəmmüslü məzdığını regionlarda, bölgələrdə hiss eləməsi. Ümumiyyətlə biz şəhərlərin yaranma, yaşayış məscədlərinin yaranma tarixinə baxanda görəcəyik ki, şəhərlər harda yaranıb? Adətən dəniz yaxınlıqlarında, ticarət yerlərinə yaxınlıqda. Yəni sırf təbii iqtisadi əsaslarla. Yəni biz çox çətin əslində vəzifə onLoadan ibarətdir ki, əslində açıq məlumdur müəyyən tədqiqatlara aparılır. Biz bunu sırf mən mexaniki olaraq fikirləşmirəm ki, 30 il bundan əvvəl oranı getmiş və 30 il ərzində oranı görməmiş insanlar ə, sadəcə biz ə, belə deyək tə mekanik sürətlə geri qaytara biləcəyik. Mən ə, təbii ki, insanların ə, romantik istəkləri var, yenə deyirəm, ancaq tutaq Azərbaycanın cənub rayonlarının götürək, minlərlə o minlərlə insan işdalanınca gəliblər və Bakıda məskunlaşdılar və yaxud da Moskvada yaşayırlar, Sankt-Peterburqda yaşayırlar, Avropada yaşayırlar. Yəni bu ə, biz tamamilə doğrudur ki, dayanıqlı iş yerləri ətrafında məskunlaşma man təminin fikirləşməliyik. Yəni e, burada sırf təbii ki, dövlətin müəyyən strukturları yaranacaq, sərhəd, hərbi, e, icra hakimiyyətləri və əl-əxir və sair, lakin e, bunlar e, burada yaşayışın təmini üçün sırf iş yerləri olmalıdır ki, çünki insan ancaq belə deyək də, işte, e, pensiyonerlər, muavinət alanlar burada yaşayıb ancaq dövlətdən nələrsə gözləyir, ancaq dövlət üçün əlavə bir yükə çevrilməməlidir. Bunun üçün də e, hökumət elə ona görə də belə deyək, ağıllı kənd layihəsi ilə yola çıxır və bunu da pilot kimi e, Zəngilanın Ağalı kəndində tətbiq edir, Ağdamda tətbiq etmək istəyir. E, sonra e, sənaye texnologiya parkları ilə məsələyə yanaşır, Ağdamda və ya hətta Aras boyu vadidə 2 dənə texnoloq bu parkın yaradılması ilə məsələyə yanaşır ancaq mən düşünürəm ki, birbaşa da belə deyək də dayanıqlı iş yerlərinin yaranması. İndi biz müharibədən əvvəlki döəmlə müqayisə ilə yanaşırıq da məsələlərə ki, o dövrdə Qarabağda hansı iqtisadi sahələr olub? Turizm, kənd təsərrüfatı, bir də mədənçilik. Bunların bərpası ilə çünki başqa sadəcə belə deyək də məlumatlarımız, qiymətləndirmələrimiz postsovət dövrünə ahat edir. Lakin indi döyəm dəyişib, iqtisadiyyat dəyişib, dünya görüşü dəyişib daşdır dəyişib insanların ə, iş yerlərinə münasibəti dəyişib. Mən Amerikanın sadəcə və dünyanın təsad Amerikanı yox. 5 ən böyük şirkətin adını çəkib, hamısı texnoloji şirkətlərdir. Apple, Amazon, Google, ə, Netflix, Facebook, Nvidia, hamısı texnoloji şirkətlərdir biz e, dünya üzü o tərəfə gedir. Yəni ənənəvi e, tutaq ki belə deyək də, işte, fikirləşmək ki, e, insanları e, götürüb sadəcə e, biz geri qaytara bilərik. Amma əsas tələbimiz dədir ruhlar şəhərcilik yaratmaq. Həm yəni, binalar var, tikililər var, yol xalq, var, işıq var. Amma eyni zamanda biz eyni zamanda siz Zəngilanın Ağalı kəndini misal kimi göstərdiniz və Ayğaq Zəngilanın Ağalı kəndində ağıllı kənd modeli formullaşdırılırsa, alternativ enerji mənbələri, yaşıl zona kimi qəb qəbul olunsa, bu ondan xəbər verilir ki, Azərbaycan dövlət bununla bağlı kifayət qədər düşünür. Sistemli və ardıcıl yanaşır. Sistemli və ardıcıl yanaşır və eləcə texnoloji parkların yaradılması. Amma bir məqam var, bunu Qəşad Məmmədə sual verməmişdən və qeyd etmək istəyirəm. Ümumiyyətlə bu, mən deməzdim ki, bu dövlət qarşısında duran bir vəzifədir bu Azərbaycan qarşısında duran vəzifədir. Hav. Dövlət, cəmiyyət, sahibkar, vətəndaş, subyektlər hamısı bir yerdə bizim hər birimizin qarşısında duran bir vəzifədir. Rəsul bey, mən, mən eyni zamanda istərdim ki, siz ə, müəyyən qadağalar var. Ə, bu müntəzəm avtobus xəttinin həyata keçirilməsi zamanı istənilən mina təhlükəsizliyi var və s. və xar. O qadağalar barədə də məlumat verəcəksiniz mümkünsə? Ə, əslində təşəkkür edirəm. Əslində burada bütün qadağalar ə əsas məqsədi insanların təhlükəsizliyini təmin etməkdir. Bir, bir cümlə ilə bunu ifadə edə bilmələr. Siz özünüz də qeyd etdiniz və hörmətli həmkarlar da qeyd etdilər ki, yaddan çıxarmayaq ki, Qarabağ uzun illər boyu düşmən əsarətində olub və düşmən orada 100 minlərlə mina və digər hərbi süsatlar saxlayıb. Və hal-hazırda bizim mina təmizləmə agentliyimiz hər gün, vəkimlə gecə gündüz deməyəlar, orada iş aparır ki, bütün kəndlərdə, bütün şəhərlərdə, bütün Qarabağ ərazisində təhlükəsizliyi təmin etsin. Ona görə də bizim vətəndaşlarımıza yağın ki, ilk əsas və 1 nömrəli xahişimiz odur ki, biraz səbirli olun. Biraz səbirli olun. Biz çox gözəl anlayırıq ki, Azərbaycanda elə vətəndaş yoxdur ki, o Qara Bağa getmək istəməsin. 100%. Faiz. Amma təbii ki, biz bunu pərakəndə şəkildə icra edə bilmərik. Ona görə də ilk növbədə, yəqin ki, o ilk problemondur ki, biz yalnız bir vətəndaşa il ərzində, hələ ki, ilkin mərhələdə yalnız bir səfər etmək imkanı yaradacağıq. Mən sosial medianı izləyirəm, yəqin ki, hər bir kəs kimi və görürəm ki, vətəndaşların təbii ki, yaxşı bir sual var ki, niyə görə bir dəfə bəlkə mən 5 dəfə getmək istəyirəm? Yenə də bir izahım var. Təsəvvür edin ki, neçə min, yüz minlərlə insan bu gün Qarabağ getmək istəyir. Əgər biz bir insana 10 aşağısı 9 milyon yar insan bəlkə də istəyirik. Tamamilə doğrudur. Istəyir. Tamamilə doğrudur. Ona görə də biz sırf o ədalətli prinsipini götürərək İlkin mərhələdə o məhdud sayını nə, nə, nəzərə alaraq hər kəy yalnız bir insanın bir şəhərə bir istiqamətdə ildə bir dəfə getməyinə icazə veririk. İkinci məhdudiyyət təbii ki, o gözləntidir. Əgər siz ora yalnız bir neçə saatlıq səfər edirsiniz. Bəzi vətəndaşlarda elə bir təsəvvür yaranır ki, mən ora gedirəm, 2-3 gün qalacağam. Təbii ki, bu mümkün deyil. Vətəndaşlara bu müntəzəm reyslər zamanı yalnız Şuşa və ya Ağdamda 2 saat yarım 3 saat ərzində qalmaq imkanı yaradılacaq. Özü də o reys müəyyən məkanları məkanlara gedərək sərnişinləri geri qaytaracaq. Yəni orada qalmaq təsir yəni, ki Yəni bu da bu da ya, təbii ki çox güman ki Ağdamda olan mina təhlükəsi ilə bağlıdır. Çünki ə, nə qədər Ağdamda, Ağdamda bizim mina axtaranlarımız işləsə də, yenə də mina təhlükəsi qalmaqdadır və bizim ə, Azərbaycan yüzlərlə insan itirib, ancaq bu minada istər mülki şəxslər olsun, istər hərbiçilər olsun, və bu minlə təhlükəsi hələ yaxın zamanda bizim üçün əsas baş ağrısı ola bilər. Mən Xalid müəllimin fikirlərini davam elətdirmək istəyərdim. Hmm. Həqiqətən də Qarabağın iqtisadiyyatının quruculuğu yeni iqtisadiyyat quruculuğundan söhbət gedir. Sözsüz ki, bu istiqamət üzrə bir Qarabağın ənənəvi fəaliyyət sahələri var idi. Tutaq ki, xadməndə dedi, o o kəddəsfat idi. Tutaq ki, il turizm də var idi, mədən sənayisi var idi bəzi bilsə istehsal sahələri də var, emal sənayisi də var idi. O cətdə sərfəət məhsullarının emalı və s. Amma bundan başqa gələcək iqtisadi mənzərəsi necə olacaq? Bununla bağlı da dövlətin təfsirığı ilə xüsusi tədqiqat aparılır. Ə, Akademiyanın ə, iqtisadiyyat institutunda ə, ə, Qarabağın müqayisəli üstünlük sahələrinin müəyyən edilməsi ilə bağlı tədqiqatlar iş aparılır və bu cür çox intensiv aparılır. Burada sössüzdür ki, ənənəvi sahələrlə və yaxud təbii müqayisəli üstünlük sahələri ilə parallel olaraq müasir qeyri-ənənəvi üstünlük sahələrinin də müəyyən olunmasına çox böyük ehtiyac var. Bundan başqa, bilirsiniz, bu günləri bağır qaydolandı ağıllı kənd ağıllı şəhər artıq məlumdur ki Suqovşan və Talış istiqamətində əhalinin məskunlaşdırılmasına Ə, hazırlıq gedir. Eyni zamanda Ağalı kəndində o ağıllı kənddə əhalinin məskunlaşdırılmasına ə, istiqamətdən də iş gedir. Füzulidə dövlət yarı ağıllı kəndin əsası qoyulub 5 kəndin əsasında ə, böyük bir yaşayış məskəninin salınması. Eyni zamanda Şuşada ə, yaşayış kompleksinin tikilməsi ilə bağlı 20 neçə binanın tikilişi ilə bağlı və bunlar artıq yaxın gələcəkdə əhalinin ora keçirilməsi ilə bağlı biz şahid olacağıq və bu istiqamətdə dövlətin gördüyü işlər kifayət qədər miqyaslı işlərdir. Yə bu da bayaq ki o əhalimizin niqarançılığını aradan qaldırmaq üçün sössüz ki çox vacib olan bir məsələlərdir. İqtisadiyyatın inkişafı ilə və əhalinin orada daimi və dayanıklı məskunlaşması üçün iş yeri ilə təmin olunması ilə bağlı da dövlətin çox böyük müxtəlifdə apardığı işlər var. Məsəl üçün o sahibkarlarla aparılan o sorğuların nəticəsi nə qədər sahibkar ora qaydacaq, hansı yerlərdə fəaliyyət göstərəcək və nə qədər iş yerləri açacaq. Eyni zamanda sahibkarların gözləntilərinin qarşılanması, hansı güzəştlərin, stimulların verilməsi və s. bunlar da çox vacib bir məsələdir. Bu istiqamətdə də iş aparılır. Və burada bayaq düzgün qeyd olundu ki, dövlət özəl münasibətlərinin o istər bərfa və quruculuk işlərində, istər iqtisadiyyatın dirçəldilməsində, istər xidmət sahələrinin inkişafında dövlət özəl münasibətləri necə qurulmalıdır, hansı effektiv üsullarının tapılması vacibdir və bu burada çox vacib məsələ dövlət satın almaları mexanizmi burada necə işləməlidir. Bu mənada bu istiqamətdə də dövlətin tapşırığı ilə hökumətin tapşırığı ilə ciddi tədqiqatlar aparılır. Öcümən dövlət başçısı bu günlərdə, ötən həftə yegli media nümayəndələri ilə bir müsahibədə Qarabağda və Şərqi Zəngəzurda aparılan işlərlə bağlı xüsusi dəyəndə və bu vaidedə xüsusi vurğular qoydu. Siz necə hesab eləyirsiniz? Bu il ərzində əhalinin Qarabağ-a və Şərqi Zəngəzur-a köçürülməsi prosesinə start verilə bilərmi? Mən istəyirəm biraz bundan əvvəl o toxunduğumuz məsələyə toxunum, çünki bölgədə məndə çox olmuşam və Bir Avastov bölgəni təmsil etdiyimə görə müəyyən işlərin aparılmasında zaman-zaman müxtəlif fikir mübadiləsi aparırıq. Burda məsələ belədir. Yəni dövlət parallel olaraq ə, əhalinin işlə təmin olunmasını prioritet bir istiqamət kimi müəyyənləşdirir. Yəni bu bir mənalıdır. İlk gündən biz insanları ora aparırıqsa, daha da tez-tez müraciətlər olur. Bir insan burada işləyir. Bölgeyə gedirsə, o bölgedə də onun iş yeri olmalıdır və o baxımdan xüsusilə də Cəbrail ərazisində o araz vətəki iqtisadi zonası günəş enerjisini istehsal üçün bundan gələcəkdə fayda alıb və səmərəli istifadə üçün stansiyaların tikilməsi istiqamətində addımlar atır və əsas məsələ insanların işləndən təmin olunmasıdır. Burada digər məsellərə gəldikdə isə bəli, cənab prezident yerli media müsahibəsində çox vacib məqamlara toxundu. Yəni burada çox böyük vəsaitdən söhbət gedir. Yəni dövlət artıq bura böyük bir maliyyə vəsaiti ayırıb. İndi yolların çəkilməsi ilə bağlı artıq Cəbrayılda asfaltlanma prosesi gedir. Artıq dəmir yolunun 20 kilometri hazırdır və burada dövlət qurumlarına konkret tapşırıqlar verilib və burada müxtəlif tenderlər keçirilir və bununla da bağlı tam şəffaf bir sistemin olması üçün konkret vəzifələr müəyyənləşdirilibdi və eyni zamanda orada da xüsusi qeyd olundu ki, bu məsələlər sırf dövlətin nəzarətindədir. Yəni milyardlarla vəsaitdən gedir və bizim burada insanlarımızın köçürülməsi məsələsi belədir ki, artıq Zəngilanda, yəni Ağalı kəndində yaxın vaxtlarda bizim insanlarımızın ora köçürülməsi planlaşdırılır. Artıq orada evlər hazırdır, bəzi tamamlama işləri var. Mən isə bildirirəm ki, yəqin ki mart ayına kimi bununla bağlı bəlkə də Novruz bayramı ərəfəsində artıq bizim insanlarımızın bir qismi ora köçürüləcək və burada bir də Yəni köçürmə ilə bağlı məsələ odur ki, ağıllı kənd qurulur. Burada insanların işlə məşğul olması, yerləşdirilməsi kifayət qədər, yəni burada ekspertlərimiz də bu məsələni qeyd etdilər. Bu çox mürəkkəb bir prosesdir. Amma bununla bağlı artıq addımlar atılıb. Artıq məsələn Cəbrayılda əm xəstəxananın, məktəbin, yaşayış binalarının təməli qoyulub. Ağdamda çox ciddi işlər gedilir. Füzuldə çox işlər görülür və mən hesab edirəm ki, Zəngiləndən başlayaraq növbəti ərəfədə bizim insanlarımız köçürüləcək və bir də bir məqam var ki, bəzi ərazilərdə də, yəni ermənilər oradan çıxıblar, düzdür? bir xeyil hissəsini vəhcəsinə dağılıblar. Amma bizim elə ərazilərimiz var ki, orada bərpa quruculuq işləri aparıb insanlarımız ora köçürə bilər. Burada sadəcə ən vacib məsələlərdən biri də mina məsələsidir və mən bir də Rəşəd müəllimi qeyd etdim. Bu əslində çox gözəl bir təşəbbüsdir. Biz onu yaşamışıq. Yəni vətəndaşlarımız da Yəni, onu nəzərə almalıdırlar ki, Böyükə gedərkən təhlükəsizliyə mütləq əməl etəsinlər. Siz də qeyd etdiniz, yəni bizim 200-ə yaxın vətəndaşımız müharibədən sonra dünyasını dəyişibdir və bu baxımdan bax ora gedişdə də, gəlişdə də işlərin həyata keçirilməsində bu amil bir mənalı sözünü deyil, amma əsas torpaqlar bizdədir və gözlənilir ki, bir neçə ilə biz inşallah ora qayıdacağıq. Xəlbəmdə Azərbaycan dövləti hansı addımlar atmalıdır ki, dövlət investisiyaları ilə yanaşı, dövlət sərmayələrinə yanaşı, işğaldan azad olunan ərazilərə özəl sərmayələr də yönlənsin və sanki dövlət biznesi qabağa verəksin ki, biznes artıq yeni işlər yaratmaqdan fəaliyyətə başlasın və insanlar ora köçəcək, insanlar həyatın yaxşılaşar. Aslında biz son illər, xüsusən də 2015-ci ildən sonra ə, müxtəlif həm iqtisadiyyat nazirliyinin, həm maliyyə nazirliyinin ə, büdcə hesabatlarında, ə, iqtisadi proqnozlarında, makroiqtisadi proqnozlarında nəyi müşahidə edirik? Hökumət ardıcıl bütün bu hesabatlarda qeyd eləyir ki, ə, dövlətin xərcləməsinə, dövlətin investisiya siyasətinə əsasən ə, artım modelindən dövlətin investisiya fəaliyyətinə artım modelindən özəl biznesin investisiya əsasında artım modelinə keçməyə çalışırıq. Tədbirlər görülür. Yəni indiyə qədər ə, belə proses belə gedir ki, əsas ə, investisiya qoyuluşları dövlət həyata keçirir. Yəni biz ə, 100 milyard dollarla iqtisadaya investisiya qoyuluş edirik. Burada da əsas aparıcı qüvvə dövlətdir. Ə, dövlətin ə, ehtiyatlarından istifadədir. Çalışılır ki, büdcənin cari xərcləmələri, yəni pensiya, işçilərin əmək haqqı fondu, cari ödəmələri qeyri neft sektorundan gələn gəlirlərlə təmin edilsin. Yəni biz artıq nefti satıb neftin pulundan əmək haqqı verməyəcəyik. Bu hökumətin 2015-ci ildəki o kataklizmlərdən sonra qeyri neft sektorunun inkişaf ettirilməsi ilə bağlı bütün planların əksidir. Yəni bütün tədbir, tədbirlər və tədbirlərin təşkili bu istiqamətdədir. E, 2021-ci ilin statistikasına görə Azərbaycanda rekord göstərici hesab edilir. 2.6 milyard dollara qədər qeyri neft ixracı olub. Doğrudan da Qarabağın bərpasında dövlətin o ə, əsas güclü əli, resursları vacibdir. Ancaq bu təbii ki bir yerə qədərdir. Dövlət infrastrukturu formalaşdırandan sonra yol, enerji, ə, kommunal infrastrukturun su, qaz və axır bu aç məlim nəqliyyat hubunun formalaşdırılmasından söhbət getdi. Xüsusən Zəngiləndə hubun formalaşdırılması, ə, xüsusən də Zəngəzur koridorunun açılmasından sonra Naxçıvana, Türkiyəyə əlaqələrin genişləndirilməsi məsələsi. Lakin bundan sonra təbii ki bu ərcil rolu ə, özəl sektor öz boyununa götürməlidir. Ə, ancaq özəl sektorun öz boyununa götürməsi üçün ə, şərtlər və şərait daha da yaxşılaşdırılmalıdır. Akıbəyəm, siz Postkonflikt ərazilərin ə, bərpası üzrə Elmin mərkəzinin rəhbərisiniz. Sizin fikrinizcə hansı addımlar atılmalıdır ki, özəl sahibkarlığ, sahibkarlığ işğaldan azad olunan ərazilərə biznes fəaliyyətinə başlasın və Bununla bağlı nələri tövsiyə edərdiniz? Məsələ burdadı ki, tamamilə ə, mən razıyəm Xalid müəllimdən ki, bu ə, son dövrlərdə ə, o biznesin inkişafı ilə bağlı ciddi dövlət tərəfindən addımlar atılır və müəyyən stimullaşdırıcı normalar da tətbiq olunur. İstər gömrük sahəsində, istər vergi sahəsində, istər sığorta sahəsində, litsenziyalaşmada və s. Bunlar göz qabağındadır. Digər tərəfdən, büdcə siyasətində, xüsusilə son dövrlərdəki büdcə siyasətində dəqiq bir strateji xətt müşahidə olunmaqdadır ki, rayonlar hissə-hissə özünü maliyyələşməyə keçir. Bunu nə deməkdir? Bu deməkdir ki, o rayonların ərazisində biznes sektoru inkişaf etməlidir ki, onlar təmin olunsun. Bu çox ciddi məsələdir və bu istiqamətdə də rayonların get-gedə o özünü maliyyələşməyə cəlb olunan rayonların sayı kifayət qədər böyükdür. Bunlar hamısı göz qabağındadır. Digər tərəfdən cənab prezidentin sərəncamı ilə Nazirlər Kabinetinə tapşırıq verilib və tutaq ki, Kömrük sahəsində orda bizneslə məşğul olmaq üçün sahibkarlara gözləntiləri nədir? İqtisadi İnkişaf Nazirliyi, Maliyyə Nazirliyi, Ədliyyə Nazirliyi və s. müəyyən normativ sənədlər hazırlasınlar bu istiqamətdə. Eyni zamanda həmin nazirliklər tərəfindən vergi sahəsində hansı güzəş və imtiyazlar lazımdır. Onu hazırlasınlar və 2 ay müddətində Nazirlər Kabinetinə təqdim etəsinlər. Şəhər salma və arxitektura sahəsində orda iş yerlərinin o, o ə, ərazilərin ayrılması və s. ilə bağlı yenə xüsusi tapşırıqlar və s. yəni demək olar ki, özəl sektorun həmin ərazidə bərpa və yenidən qurma işlərində eyni zamanda Özel sektorun inkişafı, biznesin yaradılması sahəsində, iş yerlərinin yaradılması sahəsində nə gözləntiləri varsa, o gözləntilərin qarşılanması ilə bağlı xüsusi dövlət tərəfindən normaların işlənib hazırlanması və tətbiq olunması. Bu gözləntiləri biznesin gözləntiləri nədən ibarətdir? Xüsusi dövlətin tapşırığı ilə o bir Özel sektor arasında, sahibkarlar arasında aparılan sorğu nəticəsində, vəsaitə informasiya mənbərlərin vasitəsi ilə tutaq ki, kəttə sərfat altında olan informasiya bazasında Dövlət Vergi Xidməti, İqtisadi İnkişaf Nazirliyinin nəzdindəki Dövlət Vergi Xidmətinin informasiya bazasından vəsaitədən istifadə etməklə o sahibkarların orada iş yeri yaratması üçün lazım olan dövlət dəstəyini ehtiyacların hamısını öyrənilib və təqdim olunub. Bu istiqamətdə işlər aparılır və mən saydım onları. Eyni zamanda hansı sahələrdə iş yerlərinin yaradılması? Ə, xüsusi çəkisi məsəl üçün kənd təsərrifatının xüsusi çəkisi daha yüksəkdir və ə, ə, turizmin xüsusi çəkisi daha yüksəkdir. Ə, maliyyə bank xidmətli sahəsində qurulacaq biznes strukturları və s. yəni bu istiqamətlərin hamısı demək olar ki proqnozlaşdırılır və artıq müəyyən o mənzərə məlumdur. Əsas odur ki, müəyyən olunsun ki Qarağəbəğ'in gələcək iqtisadi mənzərəsi necə olacaq? Ən zamanda siz bilirsiniz ki, nəqliyyat mənzərəsi ilə bağlı artıq müəyyən şeylər aydındır. Mədəniyyət mənzərəsi ilə bağlı artıq müəyyən şeylər aydındır. Arxitektura mənzərəsi ilə bağlı artıq müəyyən şeylər aydındır ki, hansı şəhərlər tikilir, hansı kəndlər tikilir və s. Bunların hamısı istiqamətində intensiv iş apardığını biz şahidik. Cəmiyyətim, mən ə, bir sıra ə, Qarabağdan və Şərqi Zəngəzurdan olan insanlarla söhbət eləyəndə dəfələklə onlar mənə bir söz söyləyirlər ki, bizə heç nə lazım deyil. Şərait falan. Bizi sadəcə olaraq ora buraxsınlar, biz özümüz gedib orada istədiyimiz şəraiti yarada, özümüz üçün yaradacağıq. Biz biznes də quracağıq, kənd təsərrüfatında fəaliyyətlə məşğul olacağıq. Yəni elə bir ehtimal varmı ki, sizin fikrinizcə, insanlar ora qayıtsınlar və ora qayıdandan sonra özləri artıq bir növ sahibkara çevrilisindir. Bəlkə də burada sahibkar deyildi, Bakıda və ya hətta hansı bir yerdə məskunlaşın. Amma o qaydandan sonra feğmək təsərrüfatlar yaranır və sərvelər. Bir mənalı, burada bir neçə məqam var. Bir bizim bu gün Bakıda fəaliyyət göstərən iş adamlarımız var ki, bölgədən. Onlar bu gün gedib orada fəaliyyət göstərməyə hazırdılar. Yəni müxtəlif biznes strukturları yaratmağa hazırdılar, hətta dövlətin həyata keçirdiyi müəyyən layihələrdə də iştirakə hazırlıqlar. Hətta mənə müraciət edənlər var ki, biz orada məktəb, bağça da tikə bilərik. Yəni biznes strukturu yaratmaqla bərabər. Bu gün e, sizin dediyiniz e, kimi düşünən insanlar həddindən artıq çoxdur və bu gün bizə də tez-tez deyirlər ki, bizə bir dənə torpaq verilsin, biz gedib orada özümüz evimizi tikəcəyik və eyni zamanda orada öz həyatımızı kuraciyadır. Yəni bu istiqamətdə bir məna ilə olaraq vətəndaşların özlərində ə, demək cəhətləri var və bir də mən də hesab edirəm ki, indi əlbəttə cənab prezidentin rəhbərliyi ilə dövlətimiz çox böyük işlər görür, amma burada da ə məyan bütün bu layihələrin hamısının dövlət tərəfindən həyata keçirilməsi mümkündür. Ancaq biraz bundan əvvəl siz qeyd etdiniz. Qarabağ-a qayıtmaq, oradakı abadlıq bərpa işində iştirak etmək, bu prosesə töhfə vermək bizim hər birimizin vəzifəmizdir. Və bu baxımdan da mən əminəm ki, bizim insanlarımız ora qayıtdıqdan sonra müxtəlif sahələrdə fəaliyyət göstərəcəklər. Burada ə, adətən bölgə əhaləsi, yəni daha çox heyvandarlıqla, üzümçülüklə, pambıqçılıqla, kənd təsərrüfativillə məşğul olurdular və bu gün də Respublikanın müxtəlif bölgələrində bizim insanlarımız bu işləri həyata keçirirlər. Hətta məsələn mənə bu yaxınlarda bir müraciət olmuşdu ki, mən öz heyvanlarımı indidən ora aparmaq istəyirəm və orada bu fəaliyyəti davam etdirmək istəyirəm. Yəni bu bir mənalıdır və dövlət də bunun üçün addımlar atacaq və mən hesab edirəm ki, biz Orada, yəni bu işləri, yəni kənd təsərrüfatı layihələri də, istər, burada turizmlə bağlı çox böyük potensial var. İndi biz Sovet dövründə ora baxırıq, yəni üzümçülük və digər kənd təsərrüfatı baxımından, amma bu gün bölgənin çox böyük turizm potensialı var və bu gündə bizim vətəndaşlarımızın bir hissəsi orada turizm istiqamətində də müəyyən layihələri keçirməyə hazırdırlar. Sadəcə bizim bu gün qeyd olunduğu kimi qarşımızda kasəminə məsələsidir. Bu da çox sürətlə gedir. Mən əminəm ki, qısa müddətdə artıq biz orada bu işlərin həyata keçirildiyini görəcəyik. Və bir də burada biz bir məqamı mən qeyd etmək istəyirəm. Yeri gəlmiş kön vatandaşların da tam məlumatı olsun ki, burada sistemli bir kəndlərin, rayonların yaradılmasından söhbət gedir. Yəni biz dünyanın müxtəlif istiqamətlərində bu modellər var. Yəni biz bunu pərakəndə şəkildə hər, hər kəs necə istəyirsə tiksə, biz o istədiyimiz ağıllı, müasir kənd layihəsini həyata keçirə bilməyəcəyik. Çünki bizim bu gün dağıdılmış şəhərlərimiz var, kəndlərimiz var. Onun yerində dünyanın ən müasir biz şəhərini, kəndini tikmək istəyirəm və hesab edirəm ki, bax bu baxımdan bir vahid lahiyə istiqamətində və ağlı kənd istiqamətində gedilməsi daha məqsədə uyğundur. Qəşad müəllim, ilin sonuna yaxınlaşaraq mən bir məqamata toxunmaq istəyirəm. Şəlkəzənğazı bölgəsinin ən böyük gələcəkdə gəlir mənbələrindən biri də oranın Böyük bir nəqliyyat xabuna çevrilməsi məsələsi ola bilər. Akifəm az öncə toxundu, dəmir yol, avtokiliy yol, avtokiliy. Bu sahədə işlər ə, hansı mərhələdədir? Ə, bu nəqliyyat xabının yaradılması və lazımi infrastrukturun formalaşdırılması baxımından. Ə, təbii ki, bu vaxtda artıq cənab prezident də dəfələrlə öz çıxışlarında və sonuncu ə, yerli media nümayəndələrinə müsahibəsində də ətraflı məlumat verib ə hesab edirəm ki, o fikrə hər hansı bir əlavə etməkdə ehtiyac yoxdur. Sadəcə olaraq bir şey vurğulamaq istəyirəm ki, ə, bizim ə, məqsədimiz ə, bütün ə, infrastruktur işlərini ə, Azərbaycanın ə, bütün ə, müvafiq dövlət strukturları ilə tam koordinasiyalı şəkildə icra etməlidir. Bu çox vacib məqamdır, çünki, eee, vətən sevgisi hər bir vətəndaşda var və hər bir qurun təbii ki, istəyir ki, əlindən gələni etsin ki, bu işlər sürətlə inşa fəttirilsin. Amma gəlin nəzərə alaq ki, məs bizim də bu bu gün dəbdə olan ağıllı, smart sözünü nəzərə alaraq, ağıllı, sistemli şəkildə bu işə yanaşmamız ən gözəl, ən optimal nəticəyə bizə aparacaq. O ki, qaldı bizim işlərimizə, mən bir misal olaraq deyə bilərəm ki, artıq a büyük sayda və bizim həmkarlar da bunu qeyd etdi. Avtomobil yolların çəkilişi davam edir. Bir neçə istiqamətdə dəmir yolların inşası gedir və bizim məqsədimiz həm də eyni zamanda Qara Bağda ə fiber optik kabellər vasitəsilə o müasir genişzolağlı internet imkanlarını da inkişaf ettirməkdir. Bu günə qədər artıq Qarabağda 1400 kilometrə qədər fiber optik kabellər çəkilib və çəkilişi də davam etdirilir. Şuşa şəhərində 1000 nömrə tutumlu ATS optik, fiber optik ATS artıq hazırdır ki, Şuşa-ya bizim vətəndaşlarımızın qayıdışı olanda artıq orada onlara həm telefon nömrələri, həm də müasir genişsolağlı internet imkanları yaradılacaq. Təbii ki, Şuşa yalnız bir şəhərdir. Bizim məqsədimiz bütün Qarabağ-ı tədricən bu təhlükəsizlik tədbirləri görülməklə bütün Qarabağ-ı həm genişsolağlı internetlə təmin etməkdir, həm də eyni zamanda müasir yol infrastrukturunu, dəm yol infrastrukturunu təmin etməkli Azərbaycan vətəndaşının rifahını təmin etməkdir. Hörmətli qonaqlar, verilişimizin sonunda mən bir sual vermək istəyirəm və həmin sualla sizdən konkret bir cavab almaq istəyirəm, qısa mümkünsə. Rəşad bəy, sizdən başlayacam. Sizin üçün Qarabağ-a, Ağdam-a, Şuşa-ya mütəmad avtobus rejllərinin açılması nə deməkdir? Mənim üçün bu Azərbaycanın qələbəsinin bir təzahürüdür. Mənim üçün belədir ki, artıq əhalimizin dövlətimizin qarşısında duran ən vacib bu gün üçün strateji hədəf olan əhalimizin ora qayıdıb məskunlaşdırılması, məskunlaşması, yəni onun hər bir daşına, hər bir yoluna hər bir istiqamətinə sahib çıxmaqdır. Fərid müəllim, təbii ki, olduqca sevindiricidir. Biz 30 il bundan öncə bunu ancaq arzulaya bilərdik. E, bu Qara Bağa qayıdışın ilkin mərhələsidir. Geniş e, əhali kütləsinin oranın öz gözlərlərlə görməsi prosesidir. Həsratın sonudur. Cəhməd müəllim, sonda siz. Mən e, də hesab edirəm bizim məd mədəniyyət paytaxtımıza bir ziyarətimizdir. Həm də böyük qayıdışın ilk addımlarından bir idi. Bizim insanlarımız həsrətlə bu günü gözləyirdilər. Nəhayət bu gün yetişib. Artıq biz öz doğma yurdumuza qayıdırıq və insanlarımız öz doğma evlərini görürlər. Hörmətli qonaqlar, studiyamıza gəldiyinizə görə sizə təşəkkür edirəm. Rəşad, mən bir maraqlı məqamı qeyd etmək istəyirəm. Təxminən 2 il bundan əvvəl müharibənin sonu olan dövrdə İctimai Televiziya bir ə, sosial xarakterli video çək hazırlamışdı. Həmin video çəkdə Bakı-Şuşa marşrutu ilə gedən avtobusdan minib ora gedən nəvə və nənə göstərilmişdi. Və mən çox şadam ki, biz bu gün artıq 2 il əvvəl bizim fantaziyamızda olan bir hadisənin reallığa çevrildiyini görürük. Bu böyük qayıdışın başlanğıcıdır. Amma bir məqam da var. Müharibə dövründə, müharibədən əvvəl Qarabağın azad olunması bütün Azərbaycan xalqının necə ki milli ideyasına çevrilmişdisə, bu gün üçün Qarabağın bərpa olunması və böyük qayıdışın həyata keçirilməsi bütün Azərbaycanın milli ideyasına çevrilməlidir. Dövlətin də, cəmiyyətin də, sahibkarların da necə deyirlər, artıq bütün yollar Qarabağa, Şərqi Zəngəzur aparır. Bizə baxdığınıza görə təşəkkür edirəm. Gecəniz xeyirə qalsın.